Qazilərimiz Allah sizə şəfa versin. Amin. Ordumuza Allah güc, qüvvət versin. Daim bizi qorumağa hazır olsunlar. Amin. Mən qürur duyuram. Mən baş leytinat Teymur Məcidzadə və onun kimi milyonlarla, minlərlə oğullarla qürur duyuram. 3000 şəhidim mənim qürur yerimdir. 3000 şəhidim mənim qürur yerimdir. Thank you.
Biz bu Qarabağda qazandığımız zəfər təkcə hərbi yolu ilə olmadı. Hər bir mülkü vətəndaşın dəstəyi, duası, evindən göndərdiyi yorğanı, xalçası. Mən bir söz deyəcəm. Azərbaycan xalqı çox seviləsi və qurur duyuləsi və qeyrətli xalqdır. Ulan dərimizi! Bu gündə fəxr edirəm ki, mən Azərbaycanlıyam!